gelin yavrum, laçına gitmeyin gelin. Sana gitmeyip gelir. İlahi, arzular taşa yazılıp, gözlerde donburup yaşa yazılıp, həsrət də, hicran da qoşa yazılıp, ay abil məllim deyil, Laçınlı günlərim, hanı çağırın? Susmaqdan ötürü meh olub zəkicə əsməkdən ötürü torpağın çöksünə basmaqdan ötürü dağlara qurbanlıq məni çağırın. Bilirsiniz Osman kimdir? Laçınım Mişli kəndindən. Bəli, Laçınımın yazanın sözləri Osman müəllimindir sözlər. Yaylası var, limparı var. Aman bebe.